Qafan-Gorus yolu, tras. Baxın, gəlmişik, alçaqların bizi görüb başlarını sallırlar aşağı. Sosial şəbəkələrdə Qafan-Gorus yolundan video görüntü paylaşılıb. Görüntülərdə yoldan istifadə edən erməni vətəndaşlar diqqət çəkir. Qeyd edək ki, Gorus-Qafan yolunun Azərbaycandan keçən hissəsi erməni hərbçilərinin təxribatından sonra qapadılıb. Ərazidə olan avtomobillər isə evakuasiya olunub. Bu Qafan-Gorus yolu. Hara geysən? Hara, hansı kəndə? Gedin, gedin. Qafan-Gorus yolu, tras. Baxın, gəlmişik, alçaqların bizi görüb başlarını sallırlar aşağı. Getdik. Davay. Getdik. Bu da tras. Şaverdilər. Müzəkin dalınca sürtəyiz. Uğraşlardır. Bək qeyrət yığını, bək qeyrət. Gözarlaşma, onu bıraxaralaşsın. Bıraxaralaşsın. Müzəkin qabıqdadır, sür. Bunlar bizim ərazidir, da bura bizdədir. Bizim ərazidir bura, prosto bunlar istifadə edir. Yani sabah burada bizim postumuz var değil mi? Ha bizim yukarıda postumuz var. Bunlar burada bizim günlerle bile ha? Yok ya, bunlar kim de? Qafan-Gorus trası. Nihayet ki Allah bize kısmet eledi, bu yolda sürdük. Şükür Allah'a, min şükür. Qafan-Gorus trası. Saklamayın.